Amerika Birleşmiş Ştatlarının alimləri təmizləyici məhsulların autizm və dağınıq sklerozun inkişafına səbəb ola biləcəyini müəyyən edib. Hamam və döşəmə təmizləyiciləri, yuyucu tozlar, kapsullar, gellər və spreylər bunların hamısının demək olar ki 20% beyin hüceyrələrini öldürür. Təmizləyici məhsulların tərkibindəki zəhərlərin də sinir sisteminə zərər verdiyi sübut edilib. Onlar həmçinin otoimmun xəstəliklərinin yaranmasına da səbəb ola bilər.